İyulun 2-sində qanun nəşriyyatının akt zalında Demokratik Dəyişim Platformasının təşəbbüs qrupunun ilk toplantısı keçirildi. Tədbirdə siyasi arenada olan müxtəlif insanlar, QHT rəhbərləri və jurnalistlər iştirak edirdi. Ölkədə vətəndaş cəmiyyətinin inkişaf etdirilməsi, demokratik seçkilərin və azad biznesin qurulması istiqamətində 9 bəndlik platforma ilə çıxış edən natiqlər Demokratik Dəyişim Platformasının yaradıldığını elan etdilər. Platformanın rəhbəri Əli Mustafayev seçildi. O, yeni yaradılmış bu qurumun Azərbaycan Xalq Cümhuriyyətinin dövlətçilik ənənələrinə sadiq qalacağını və demokratik hüquqi dövlətin qurulması istiqamətində çalışacağını bildirdi. O, həmçinin bu məqsədlər və çağırışlar üzrə qanuni vasitələrlə mübarizə aparacaqlarını, həmrəy olan hər kəslə əməkdaşlıq edəcəklərini dilə gətirdi. Sonda isə belə bir fraza səsləndirdi ki, biz Azərbaycan xalqını ölkənin daxilində və xaricində gedən proseslərə seyirci münasibətdən imtina etməyə, bütün siyasi qüvvələri milli maraqlar naminə səmərəli əməkdaşlığa çağırırıq. Çıxışçılar arasında diqqətimizi çəkən tarixçi alim politoloq Qələndər Muxtarlı oldu. Aktual və həssas məsələlərə toxunan alimin çıxışını sizlərə təqdim edirik. Buyurub, baxa bilərsiniz. Bütün insanlıq qazanlar və mən düşünürəm ki, Azərbaycan xalqının da ən ağır problemləri olan vətənin bütövləşməsidir, ərazi bütövlüyümüzün təmin olunmasıdır, vətəndaşların hüquq və azadlıqlarının təmin olunmasıdır və bizim beynəlxalq aləmdə ən böyük qınaqaraq gəldiyimiz insan hüquq və azadlıqları Azərbaycanın despotik rejim kimi təqdim olunması kimi xoşagəlməz halların hamısı demokratik seçkinin olmamasından keçir və demokratik seçkini keçirəcək qanunvericilik bazasının olunmasından keçir. Mən müqayisə üçün bir məsələni demək istəyirəm. Deməli, Azərbaycandakı bu yaranmış vəziyyətin müxtəlif uzaqlardan təhlili mümkündür və bu təhlillər içərisində bizim əsasən Cənubi Qafqazda təmsil olunan üç mühüm dövlət var. Gürcüstan, Azərbaycan və Ermənistan. Və bildiyiniz kimi bu iki dövlət, xüsusilə Gürcüstan və Ermənistan artıq demokratik inkişaf modelini seçib və kifayət qədər real nəticələr ortaya qoyublar. İstər ərazi bütövlüyünün təmin olunmasında Gürcüstanın artıq kifayət qədər dəstək qazana bilibdir və bunların da hər biri, yəni hər bir dövlət bu məsələlərə gedərkən, bu yolu tutarkən, yəni bu uğurları qazanarkən demokratik seçki və demokratik seçki qanunvericiliyini əsas götürərək addım-addım gedə bilirlər. Burada mən Ermənistanla əlaqəli bir neçə məsələlər demək istəyirəm. Deməli, Ermənistanda siyasi partiyaların sayı təqribən 120-yə yaxındır. Və bu 120 siyasi partiyalardan 9 və 12 partiya ən azı bir blok şəklində olsa belə davamlı olaraq seçki proseslərində iştirak ediblər və Cümhuriyyət Xalq Partiyası, seçki sarsistanın rəhbəri etdiyi partiya, məsələn, mən tarixi, indi həm tarixçi olaraq, həm politologiya dərsləyən bir tarixçidir, davamlı olaraq izləyəndə gəldiyi qənaət nədir? Məsələn, bizimkilər kimi deyək ki, 99% yaxud da 95% Yeni Azərbaycan Partiyası kimi yazmayıblar. Müxalifətə də imkan tanıyıblar. Məsələn, ən millətçi və hətta terrorist partiya olan Daşqın Sütun Partiyasına ən minimum 7-9 yer verə biliblər bütün seçki prosesləri dövür ki, ən az bunlar ayaqda qala biliblər, cəmiyyətə özü qalıcı baxışlarını deyə biliblər. İkinci partiya, tutaq ki, 37% seçkilərdə səs qazanmış partiyadır. Çiçəklənin Ermənistan Partiyası, məsələn, Cümhuriyyət Xalq Partiyasından sonra. Və mübahisə edəndə baxırsan ki, tutaq ki, 135 millət vəkili yeri ilə təmsil olunan Ermənistan, bəlkə 69 millət vəkilindən əsas partiya götürür, digər partiya 37, cəmi 9 ya 11 nəfər arasında, yəni belə deyək, digər tərəf müxalifətdə olan, özünü müxalifət kimi və yaxud da müstəqil blok kimi təqdim edilən digər tərəf, demək olar ki, bir iqtidardan çox az bir məqamına fərqlənir. Və bunun nəticəsi olaraq, Paşinyan ortaya çıxa bildi, bunun nəticəsi olaraq, Erməni cəmiyyəti deyək ki, 100 minləri meydana çıxara bilib demokratik cəmiyyətin əsasını, bünövrəsini qura bildi. Eyni proses Gürcüstanda davam etdi və Gürcüstanda bugün demokratik olmayan bir seçki keçirmək mümkün deyil. Yəni, bütün seçkilər demək, orada hər şey inanmaq olar, amma burada deyək ki, seçkiyə saxtakarlıq qatdan layışını demək olmaz.
Bizim həsrət çəkdiyimiz məsələ ilə onlarınki tamam fərqli-fərqli şeydir. Biz bir dairədə heç olmasa ədalətin olmasında maraqlıyıqsa, bir neçə dairədə maraqlıyıqsa, onlarda pozulacaq dairə anlayışı yoxdur. Artıq Gürcüstan indi yeni islahatlara gəlir. Tam proporsional sistem. Bəli. Özü də heç bir Azərbaycan cəmiyyəti, Azərbaycan insanları yaxşı yaşayışdan tutmuş. Mən bir daha deyirəm. Yaxşı yaşayışdan tutmuş. Məsələn, Gürcüstanda adi bir yağı 7 manat, 8 manat alırsınız. Bizdə 19-20 manatdır. Çünki korrupsiya sistemi hər tərəfi nəzarətə götürür. Bunun da əsasında odur ki, parlamentdə bunu deyəcək heç bir kəs yoxdur. Heç bir müstəqil millət vəkilimizlə təmsil oluna bilmirik. Millətin hakimiyyəti legitimləşməyib. Millətdən kənar başqa dövlətlərin sözünü deyə biləcək millət vəkilləri daha çox təmsil olunur, nəinki millətin öz iradəsini ifadə edən insanlar. Ona görə Azərbaycan çox təhlükəli bir məqama gəlib. Azərbaycan dövlətçiliyini, Azərbaycan cəmiyyətini, Azərbaycan xalqını, onun itirmiş ərazilərinin bərpasının mühüm amili, mühüm çıxış yolu, ilkin substansiyası məhz demokratik seçkidən və demokratik seçki qanunvericiliyindən keçir. Bu nöqtəyə nəzərdən mən öz adımla da o cümlədən bax burdakı bu tədbir iştirakçılarının izni və rizası olarsa Azərbaycan cəmiyyətinə müraciət edərək bildirmək istəyirəm ki, bütövlükdə bu prosesi dərinləşdirmək tək iqtidarın marağında deyil. Təbii ki, iqtidar buna getməyəcək. Biz bütövləşsək, biz özümüz bir toparlansaq, biz özümüz yığışıb ciddi bir mövqe ortaya qoysaq və seçki qabağı demokratik mühitin və demokratik qanunvericilik bazasının yaratılmasını təmin etməli olsaq, biz Azərbaycan xalqının tarixində ən böyük bir keyfiyyət halının bərsə gəlməsindən ayrıla biləcəyik. Bax, bu nöqtə nəzərdən də mən bu tədbirimizi çox uğurlu bir tədbir hesab edirəm və hər birinizə təşəkkür edirəm ki, peşəkarcasına bu məsələlərə münasibət bildirib, biz sənə dosya qoya bilmişik.